Salam hörmətli dinləyicilər, bu günləri Könlü İctimai Nəzarət Birliyinin Bakı Gözü Ölkəsində keçirilir. Həmin tədbir başlayır və tədbirdə Kürdəm Təşkilatının sədri olaraq biz də yəni mabirlərimizlə Kənd Təsərrüfatı Üzrə Sədr Mabir Cahan Dürsüqarov və Səhiyyə İşləri Üzrə Sədr Mabir Cahan Dürsüqarovla iştirak edir. Tədbirdə rayon və şəhər təşkilatının sədrləri, mabirləri iştirak edir. Hörmətlər Kürdəm Təşkilatının sədri Cahan Dürsüqarov. Bəlkə çox incitmişəm sevdiyim insanları, bəlkə çox aldatmışam can deyən cananları. Sonda görməzdən gəlib etdiyim nöqsanları. Var ümidim, əhv edərsən sən məni. Bilməz idim dərd verər dərdimin dərmanları. Gün gələr peşman olar nəfsinin qurbanları. Dünya təxtindən salar şahları sultanları. Etibarsız dünyaya etibar etmək günahdır. İntihar etmək günahdır. Sənsizlik çox çətin dünyada. Qəm yazılmış qismətin, qalmayıbdır taqətim. Sevmək idi niyyətim, şahid olmaz qəlbimə Allahından başqa bir şəhər. Səs salar səssizə bir sən. Sən gedən gündən bəri vəsv edir sözlər səni. Ruhum ardınca gələr çölcə tək izlər səni. Aşıqın tənha qalar hər gecə gözlər səni. Həsrətindən məhv edərsən sən məni. Bilməz idim dərd verər dərdimin dərmanları. Gün gələr peşman olar nəfsinin qurbanları. Dünya təxtindən salar şahları sultanları. Etibarsız dünyaya etibar etmək günahdır. İntihar etmək günahdır. Sənsizlik çox çətin dünyada. Qəm yazılmış qismətin. Bu tədbirin təşkilatçısı təşkilatın işlərinin həlli bizi indi qonaq eləyən Zafiq müəllim. Əziyyətimizi çəkən sədri Aqrar Kəsəli Zafiq müəllimin də söz. Buyur qədər. Hörmətli qonaqlarımız, hər birinizə ailə arasında salamlarım, başda səhvimiz dəyərləm mənim olmaqla. Biz bugün qərarlı hal ona görə hesab edirəm ki, bizim hər gün görüşümüz mehribancılığa doğru gedir. Və əqidəli, amalı, düz olan insanlar hamısı dəyər mənim başına yürürsün. Bu yolda hər birimizə uğurlar arzulayıram.
ve biz daha biz şadıq ki bir ay ərzində Bakı şəhərində iki dənə görüş bizim payımıza düşür. Biz də öz insanlığımızla, öz qonaqpərvərliyimizlə bizim Bakı şəhər təşkilatlarının hamısını birgə səyin nəticəsində bu görüşü təşkil edirik. Və bizim bu yola çıxdığımız dövlətimizin prezidenti, onun səsinə qoşulmuşuq, dövlətimizin qayda qanunlarına, nizam, intizamına rəyət edərək və təyyar müəllimin məxsusu qeyd edəcəm ki, sədr kimi hər bir insanlığı, hər bir vətənpərvərliyi ətrafında biz yığışmışıq. Biz o amalla adımlayırıq, düzgün, şəffaf və sadiq bir insanlardır. Və bir daha hər birinizə xoş gəldin deyirəm. Hər biriniz bizim üçün böyük bir qüvvəsiz, hər birinizin qüvvəniz bizə, birliyimizin möhkəmlənməsinədir. Bu yolda hər birimizə uğurlar arzu edirəm. Təşəkkür edirəm. Sağ olun. Sağ olun.